Bayram Nurlu Əsəbləşir. Can bayram, can. Ay əməm yerim sən, ay bayram. Deyir, çiçiyə deyirlər, zarafatdan eləyən, nabın zarafat eləyən. Deyir, çiçiyə deyirlər, ay hardan sən, deyir, hələ evlənməmişəm. Ay bayram Nurlu. Bu qaynatamcının kəndinlə bizim kəndi bir yol ayırır da na, bizə yol ayırır. Bunların kəndində o qədər olmuşam, o qədər olmuşam bu bayram Nurlu cilin kəndində. O qədər, o qədər. Görün, yenə əsəbləşib yazdıq. Əsəb